Gedirik sushi yemeye, inşallah beğenirler. Beğenmesen şotu sen ödeyeceksin. Beğenmesen şotu ben ödemeyeceğim bu arada. Gidip kabız atıyorum. Yaxşı ödeyerim ama bilirim ki beğeneceğim. Gidip anlamakta bu kazanım sende bizim hesabımız var. iPhone işleri. Cemaat benden Tatar'ın şeyiydi, fanatıdır. Fanatı. Benim fanatımdılar. Benim izleyicilerim falan. Biraz meşhurlaşan kimi şimdi ben. Tutkamı. Ben yıpkamı tuttum. Sağ olun. Tut da Tatar. Ha, belə. Neyse inşallah beğenirler çünkü çok korkutmuştu yani canım. Şeydi. Sushi ne ser beğenir? Yani, geç, Allah yani de, geçti. Allah geçti. Sushi beğenir. Geçeydi. Ha, kim baba yersen sushi niye yersin? Kimat daha tatlıdır. Aynı şeydi. Her bir sushi daha geçeydi. Allah Allah. Ben şeydi o ye köşe yemeye hoştu diye kimpap yeydi. Ye köşe. Ne dahli var ya köşe. O da yakışıydı. Sen bunun ikisini de beğenirsin. İkisi de geçeydi. Sen de naoşu çürüymüşsün. Tamam. Bu arada bütün oğlanlara təklif elədiyi bir dənə Tatar gəldi. Çünki Tatar adamın dibidir. Çünki Tatar əsl kişidir. Əzizə bizi səhv yola gətirdi. Yorğunluqdan artıq ölür. Amma həqiqətən səhv yola gətirdi. Dedim Targovdadır, deyil 28-dədir. Gəlmiş 28-də elə bir yer yoxdur. Pivaxananın qabağında dayanıb deyir ki, buradır. Kimdən yazdırsan? 1, 2, 3, 4, 5, 6, 7 dənə deyim gəlir. Bizdən vacibdir. Dostlar. Ən çox mənə yazdım. Ən çox dost səndən yaxşı. Yəni bu qədər saygısızlık olmaz da. Biz oturmuşuq burada. Yaxın Tatar istanış burada. Tatar birinci səbəbə ağzını açdı. O da mənim istəmək üçün açdı. Fərqi yoxdur. Ən azından telefonu götürüb bizə şeyləmir. Düz demirəm Tatar. Sən də onun 2021-dəki videosunu göstərdim. Orada belə bizlə telefonla oynayırdı. Ay da bu qız həmişə belədir də. A, həm onun şey, hə onda kimdən danışırdım hansı video? Səbrinə Tatar gözləyirəm. Vlog çəkmək çox maraqlıdır şəkildən. İndi özümün burada heç kim yoxdur deyə loser kimi istəyirəm və şizofren kimi istəyirəm və ama maraqlıymış. İndi gözləyin onları göstərdim. Səbrinə olsa çubuqla yiyəcək, qapısı. Mən çubuqla yiyirəm. Hə. Yani kan parmağı qaldara. Dedim onu qır da, qulaq asmadın mənə. Görürsən adam balası. Yo. Adam balası. Olmur, olmur, görsən olmur. Dağlıqdan yeyin. Aha. Bunlar yaxşıdır, qəşəydi. Bir də yemərəm. Allah haqqı, mən ikinci dəfə yeməyə gəldim, çox qəşəydi. Bir də yemərəm. Biraz buram da yeyirəm. Sırf mən gətirdim deyilsin, başqası gətirseydim. Ben suşu əvvəldən xoşlamam, güzel rəti gətirəndə də xoşlamamışam. Əsir çox qəşəydi, niyə belə pis deyirsən? Kim bak... Ben suşu xoşlamam ama kim bak ondan baktı? Ön şeydi. Bence kameradan utanır. Blogger. YouTuber de blogger değil. Ne olduğum bilmediğim bir şey sipariş verdi. İnşallah beğenirim. Ama sunan öğrem onu da ne pis de olsa içeceğim Aziz'e. Ben de... İlk defa içeceğim ben. He. Nezi de hoş bakalım. Gördün? Ya onu biz almadı, öz aldı. Ya onu geçerdi. Sonra? Doğru. Yo, hakikaten yakışıdı. Bakın iyiydi. Hı. Mümkün müydü? Neydi? Sen de iyileme istiyorsan. Tüm de diğer dinlerim de şimdi. Ben böyle izleyiciler. Bobadır. Boba. Sabrabat'ta bunu da görmeyeyim o bir şey. Sabrabat'ta boba görmüşsün. Bizim nesleli diye bir mersen. Sabrabat'ta boba görmüşsün. Ya karpuz görmüş ama. Senin nesnin bubble görseydi normal bir şey olabilirdi yani. Ha. Bu yok. Ben de bubble tea. Ne oraya gittin? Nasıl düşersen de YouTube'a? Tatar'ı götürmüş hep Bahar Cosmetics'e. Çekiliş olmaz öyle. Tatar'ın kanalına abone olun. Sabrina'nın kanalına abone olun dostum. Aa, yaxşı.
Sen ne inirsen? Temizle devam. He arkası. Orada da saydım şey geçmişti. İnşallah yer Fezuzar. İskender da yazdı da kime yazsın? İskender beni bezdirdi hocam. O cebersin. Bakışlarına bak. Ay da şeytan diye. Çok şeytan bakışlar. Ya benden daha şeytan adam varsa o da İskender'di. Gelmedi oğlum. Niye gelmedi ki? Niye gelmedi? Elə bir bomba bədənim var. Hə, tamam. Özümün bədənim. Nə? Səbinə tanıdığınız ən şərəfsiz youtuberdir. Dəxli yoxdur. Nə? Heç kəs mənim istəmir səndən başqa. Qalan mənim var. Mənim üçün istəmir. Qalan mənim. Qalan mənim. Qalan mənim. Qalan mənim. No es que le pegaba mal, es que le ha pegado rematadamente mal. Esa. Este juego podría haber dado más de... Düşmen bacak mı? Ay, tü... Senin ömrü boyu bunu oynuyor. Sağlık arkadaşım var. Ay, kardeşim çok da önemli. Ben yaşlı da yaşamıyorum. Anlayam. Köşe. Oho. Taksiyə minmək vacib oldu. Ay da bütün üstünə baxın. Biz yaşlı afet qalmalıyıq məncə. Məncə də. Market harda var? Qabaqda. Narahat alarsan. Alaram. Alarsan hərəmizə bir dənə. Alaram. İnşallah mənə işlə alma. Sonra gecələm müəllim tələbədə. Müəllim tələbəyə yaş salfet aldırdı. Elə dedin də sənə Zeynəbül beton qarışdırıb gəldi. Bəli, çocuq istismarından son. İşlədirlər, uşaqların zadı fəhləli hesab edirlər. Özdə şey bu cinsdə falan. Yox, mənim şalva, sən ayağındır. Müəllim boz geyinib onsuz da heç bir problem. Qap, bir dənə tut. Müəllim hər halıyla qul. Ay Allah. Gəl yaxsın. Ən bahalısı hansı da onu? Antibakteriyal deyə bu neynirsən? Nə, bakteriyada bütün üstüm yaman gündə. Antibakteriyal? Gəlin, mən cəbəs. Hə, şur, gecə qalacaq. Yox, həməlim, qoy özü alsa. Mən sıfatıqlamışam. Hə, əzizə elədi hamısı. Hər yerdə fəlisəm, Aslan müəllimə sarkıq qalacaq. Hə, başa fəlisəm. Aslan müəllim bizə pul xəcdətdi. Vay, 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 bir avrısı var. Uşaq, elə şey yoxdur. Belə də orada yaşlanır, Bu ki,
ağır diye stil oldu Emel'le. Bunu... Hakikaten ne ben de onu diye. Ayrıca yalandan tarifliyor ki şeydi sırf. Ay, mene 30 falan bal yazmıştı. Ayıp olsun Mellim. Bu Mellim en az. Hayır, zeyb yazmıştı. Siz pahalılıqdan... Mənçi cüzdü yazmıştı Mellim. Mellim mənçi cüzdü yazmıştı. Düşün dəvətnaməsi. Sizin böyük memnuniyet hissiyle to günümüzün sevincini bizimle bölüşmeye davet edirik. Gelmire, baltarım yoktu. Ete ya? Kanını niye çekmişsin? Ay ne ile iledin? А что это такое? Пузан? Да. О, а можно мне все? Да, конечно.